Herkese selamlar olsun izleyiciler. Bugün pullu oyunlar necə pulsuz yükləyəcəyinizi göstərəcəm. Birinci, Google'a girirsiniz. Və bu proqram mod da yükləyə bilir. Sınırsız para modu, hər şey yükləyə bilir. Budur, happy mod yazırsınız və happy moda girirsiniz. Bunu Play Market'te tapa bilmezsiniz. Tapsanız da şekiller tapa bilirsiniz. Şekiller programı. Sadece bir daha Chrome'dan yükleyebilirsiniz. En baştakine girdik. Girdi. Burada 9 MB'dı deyir. Tam üstüne basırıq. Bəli. Ve indirir. Budur, burada da göstərir. Budur, əzləyicilər yüklənib qutardı. 9 MB'dı. İndi əzləyicilər açırsınız. Parametrlərə girirsiniz. Bu naməlumları açırsınız. Burada sadece size keşten başka bir şey gelmir. O da az gelir. Ve yüklenir. Ve hazırdır. İndi ise aç girik. Yazıcılar girir. Budur. Doğrucu bir happy mod. Budur, izleyiciler girdi. Burada GTA San Andreas ve GTA Vice City yüklemek olur. Hem de. İndi ise pullu oyunları necə pulsuz yükləyəsik onu öyrədəsiyəm. Burada mesela üçün indi ise birinci, indi ise girək Play Market'e. Pullu oyunlara baxaq. Məsəl üçün Shadow Fight. Shadow Fight Special Edition burada özünüz də görürsünüz pulludur. İndi isə Happy Mode'a gedirik. Bura Shadow Fight yazır. Və girdi. Budur Special Edition. Shadow Fight 2 Special Edition sınırsız para hiləli. Görürsünüz, pulsuz yükləmək olur. Özünüz de görürsünüz, pulsuzdur. İndi isə bunu yükləyirsiniz. Budur, bu da deyir a lot of money. Bu ne? Proqrama ilk girəndə bu gəlir. Deyir ki, bunu yükləməniz lazımdır. Happy modun özünü. Happy modun açılması üçün. Siz əgər bunu gözləmək istəmirsinizsə, onda proqramdan çıxın. Və proqrama yenidən girin. İndi isə bunu yükləyirik. Download, IntelliSync və yüklənir. Bura girərək yüklənməsinə baxa bilərsiniz. Shadow Fight videoları çəkəsiyəm. Shadow Fight da Linux ilə döyüş. Tezliklə kanalımda olasıdır. Bugünlük bu qədər əzləyicilər. Bir sonraki videomuzda görüşmək ümidi ilə. Yaxşı seyirlər.